Salam dəyərli izləyicilər. Super düşmə düşən ev axtaran insanlar üçündür bu ev. Çox möhtəşəm bir qiymətədir. 4 sota yaxın torpaq sahəsi var. Ev qalada yerləşir ərazi olaraq. Keçid alaq evin ətrafını sizə göstərim. Qiymətdə şok bir qiymət dəyərli izləyicilər. Həqiqətən bu qiymətə belə bir ev yoxdur. Həqiqətən çox düşmə düşübdür bu ev. Belə orada kombi otaq zalı var. Belə toyuq saxlamaq üçün yeri var. Burada həyətdə sanitar var, remontludur burada. Keçid alaq evin daxilinə, dəyərli izləyicilər. Həqiqətən çox möhtəşəm bir evdir. Qiymət də eşidəndə şok olasınız. Bəli, evimizin giriş hissəsindəyik. Nalə xanım da buradadır. Bura bir yataq otağı. Çox möhtəşəm bir evdir. Çox qəşəng, gözəl bir şəkildə. Bəli. Remont olunub, müasir üslubda. Buralar izolyasiya olunubdur. Bəli. Divar tikilib, qıraqlarda izolyasiya olunubdur. Geniş bir zalımız. Bəli. Möhtəşəm bir zal. Möhtəşəmdir. Süperdir. Əşyaların çoxu qalır, bəziləri qalacaq. Bu TV stand qalacaq da, düzdür Nalə xanım? Sistem qalır. Gənc otaqları, böyük ailələr üçün qəşəngdir. Ailəli, uşaqlı ailələr üçün. Dizayna bax. Çox möhtəşəm bir dizayn. Burada isə qız uşaqları üçün gənc otağıdır. Super dizayn olunub həqiqətən də. Düşünülüb hər şey. Burada mətbəx hissəsi. Qoşadaş, ümumi qoşadaş inşa olunmuş bir evdir. Qiymət 78 min manat real alıcıya yenə də endirim olunacaq. Kvadratı 100 kvadratdır. 4 sotda, 4 otaq, 100 kvadrat evdir. Həqiqətən də almağa dəyər bir evdir. Möhtəşəm qalada, mərkəzə yaxın, super, qapısına kimi asfalt. Yoxdur belə bir ev. Şəxsi tikili. 78 min manata. 78 min manat. Real alıcıya yenə də endirim var. Sanitar çəkmişdim. Super. Tam təmirli, gir yaşa ev. Dekorativ güzgüsü girişdə. Dostlar, bəyənin, takip atın, bolluca rəy yazın.